Azərbaycan xalqı, gəlin 90-cı illərdə şəhidlərimizi, qazilərimizi, veteranlarımızı unutmayaq. O gün bir videoya baxdım, zəhmət olmasa videoya baxın. Bakın burada hiç kim yoktu, hamı oraya gelir. Birinci bura gelir, sonra oraya gedilməlidir. Buna göre ki bunlar candır, bunlar da şəhiddir. Şəhidlər bölünür. Yenə də deyirəm, şəhidlər Bizim bölünür. öz şəhidlərimizi də unutdunuz. Baxın, 44 günlük şəhidlərdə, şəhidlərinin məzarında nə qədər insanlar var, amma 90-cı ilin şəhidlərinin məzarı üstündə heç kimsə yoxdur. Bu qədər unutqan olmayın. 90-cı illərdə olan şəhidlər, qazilər, veteranlar, bu insanlar olmasaydı, zaten indi heç kim yox idi. Zaten indi heç kimin övladı yox idi. Biz 90-cı illərdəki şəhidlərə də, qazilərə də, veteranlara da borcluyuq. Gəlin onları dəyərləndirək, qiymətləndirək, ayrı seçkilik salmayaq.